Siqareti tərk etmə iradədən çox arzu niyyətlə bağlıdır. Siqareti tərk etmək istəyən şəxs bizə müraciət etdiyi zaman biz psixiatrik dəyərləndirmədə onun daha çox kimin istəyi üzərinə bizə müraciət etdiyinə diqqət edirik. Məsələn, deyək ki, həyat yoldaşı ilə əgər bu sahədə bir münaqişə yaranırsa və şəxs bura məcbur şəkildə gəlibsə, demək ki, onun siqaretdən qurtulma istəyi, arzusu çox deyil. Amma iradə isə daha çox davranışlar üzərində olan məsələdir. Yəni, əgər onun arzusu varsa, bundan sonra iradə məsələsi mövzuya qarışır.